Bir daha hoş gördük. Bugün artık 4. yoxlama oyunu keçirdi və qələbə. Nə deyə bilərsən, ümumiyyətlə kamp haqqında, təlimləş toplanışı haqqında? Əvvəla hamımızı xoş gördük. Salamlayıraq buradan bütün Lənkəran azərkeşlərini. Ümumi götürəndə təlimləş toplanışı çox yaxşı keçdi. Yəni bildiyimiz kimi təlimləş toplanışdan qabaq məşqçi dəyişikliyi olmuşdu komandada və yeni məşqçi və yeni sistemi var idi. Onu da komandaya yeritməyə, komandada o yeni sistemi oturtmağa çalışırdı. İnanırıq ki, yəni bu təlimləş toplanışında məşqçinin dediklərini yerinə yetirməyə çalışdıq. Burada bizim üçün nəticələr önəmli deyildi, diqqət yetirdisə, yəni bütün futbolçulara məşqçimiz şans verdi və demək olar ki, bir futbolçumuz bir neçə mövqədə oynadı. Və bu da məşqçinin komandadakı oyuncuları tanımağa çalışması idi və sistemi oturtmağı idi. Şükürlər olsun ki, biz də komanda daxilində hiss edirik ki, həm komandada irəliləyiş var, həm yeni sistemi artıq uyğunlaşmağa çalışmışıq və demək olar ki, uyğunlaşmışıq. İnşallah bu təlimləş toplanışının xeyrini çempionatda görərik və çempionatdakı nəticələrimizi daha da yaxşılaşdırıb çempion olmağa çalışarıq. Səncə komanda tam hazırdır mı liqaya? Yəni tam hazır olmasa belə, yəni artıq komanda demək olar ki 80-90% çempionata hazırdır. Çünki təlimləş toplanışında biraz yükləmələr olur. İndi bu yükləmələrdən sonra artıq yüngül məşqlər olacaq və beləliklə də 100%-ə yaxın səviyyəyə çatacağıq. Amma çox yaxşı təlimləş toplanışı keçdi və inanırıq ki, bir daha gördüyümüz kimi bu təlimləş toplanışının xeyrini biz çempionatda görəcəyik. Çox sağ ol, təşəkkür edirik.